Zaman düşünürəm ki, təbiətə həsr olunan güzel xüsusi mövzular, daha doğrusu xüsusi rəngarəngliyi ilə olsun. Musiqidə də əksini tapılır. Hə, yaxşı da əksini tapılır. Bizim studiyamızda da bu günləri bizim rejissorumuz Güllər gətirib bizə. Deyib ki, canlı efirdə bunlara qulluq edin. Qulluq edin. Bacarsan səydi. Dipket güllərini sevirəm, düzdür, amma mən... Sadəcə sevirəm və burada da məsələ öz həllini tapır, yoxsa necə? Əslində, məndən də çox anamı sevir, ona görə bizdə evdə həmişə belə dipket güllər çox olub. Amma düzdür, mən qulluq etməmişəm onlara, mama daha çox edir, o bilir qaydalarını. Düzdür, kənardan belə sevməyi, gözəl gülləri mən də sevirəm, xüsusilə də o çiçək açan gülləri. Sadəcə arada suluyuram. Bir dəfə elə kaktusumun məhvinə səbəb olmuşdum, çox sulu, sən xatırlıyorsan yəni ki, onu o qədər sulamışdım ki, yazdıq kaktus quruyub məhv olmuşdu, sən demə o qədər onu sulamağa ehtiyac yoxmuş, bu uzun illər əvvəli olub, təcrübəsiz vaxtlarım da olub Rəşad. İndi kaktusları mən yetişdirirəm deyirsən. Dostlar, payızda dipçək güllərinə qulluqdan danışmaq istəyirik. Ev güllərinə qulluq səbir və zəhmət tələb edir. Dipçək güllərini əkmək isə öz doğru zamanı var. Mütəxəssislər bildirirlər ki, otaq bitkilərini ilin bütün vaxtlarında yetişdirmək məsləhətdir. Əkin üçün ən yaxşı vaxt isə mart və oktyabr ayları sayılır. Payızda əkilən güllər də xüsusi qulluq və diqqət tələb edir. Payızda havanın tez-tez və gözlənilmədən dəyişməsi otaq güllərinin həyat funksiyalarının zəifləməsinə səbəb olur. Onlar qış istirahətinə hazırlaşırlar. Bu zaman otaq güllərinin yerini dəyişdirmək məsləhət deyil. Baxmalıyıq suyu verəndə torpağın quruması. Məsəl üçün, ola bilər yaz, yay aylarında biz suyu çoxaldırıq, amma payız ayında bir qədər, üzü qışa yetdiyinə görə bir qədər ona biz suyu artıq az veririk. Həmçinin də kübrəni də biz azaldırıq. Fuksiya, qızılgül, apakantus, azaliya və sitruslar başqa bitkilərlə müqayisədə daha soyuq yerləri sevir. Ona görə də bu bitkiləri yaza qədər temperaturu 3-6 dərəcə olan və ya otaqda ən sərin yerə qoymaq məsləhətdir. Onları tez-tez sulamaq da düzgün deyil. Mütəxəssislər bu bitkilərin köklərinin qurumaması üçün az miqdarda suya ehtiyacları olduqlarını bildirirlər. Bu qulluq yarpaqların erkən tökülməsinin də qarşısını alır. Sansevieria bitkisi elə bir gözəl bitkidir ki, qaranlıqda qalır, işıqda qalır, özü də obrisi bitkilərdən başqa, bunda daha bir gözəl bir xüsusiyyət var ki, 24 saat o bizi oksigenlə təmin edir. Payız mövsümü bir çox otaq bitkiləri üçün qış yuxusuna keçid dövrü sayılır. Bir çox böyük bitkilər isə istirahət zamanı da qida maddələri tələb edir. Bu zaman isə kalium tərkibli gübrələrdən istifadə etmək məsləhətdir. Güllərin pəncərə qabağına düzülməsinə gəldikdə isə alçaq gülləri şüşənin qabağına birinci cərgəyə düzmək lazımdır. Hündürlər isə onlardan sonra yerləşdirilməlidir. Belə düzüldükdə güllər işıq və havanı bərabər miqdarda ala bilərlər. Könül Mahmudova, Arif Məmmədov, Tele Səhər.